Efendimiz sallallahu aleyhi ve sellemin hayatında dəbdəbəli bir süfrəsi heç olmamışdır. Yanında həmişə xidmət edən Həzrəti Ənəs Efendimizin süfrəsini belə təsvir edir. Rəsulullah sallallahu aleyhi ve sellem taxtadan düzəldilmiş sini veya masa kimi ayaqlı süfrələr üzərində kiçik və ayrı qablarda yemək yiyərdilər. Peyğəmbər sallallahu aleyhi ve sellem bütün yeməklərin və içkilərin bir şəfa mənbəyi olduğunu və onlardan bir neçəsini daha çox sevdiyini söyləmişdir. Dostlar, bu videomuzda Həzrəti Peyğəmbər sallallahu aleyhi ve sellemin ən çox sevdiyi yemək və içəcəklər haqqında məlumat vermişik. Videoya keçməzdən öncə bu cür videoların davamı üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. Efendimiz sallallahu aleyhi ve sellemin evində göz oxşayan süfrələr heç olmamışdır. O dünya hayatını ahiret için sermaye görmüş, hayatını həmişe bu istiqamette devam ettirmiştir. Aslında bu hadisede ümmetine irşad ve rehberlik de vardır. Dünyaya ve dünya malına karşı ehtiraslı davrananlara həmişe iradını bildirirdi. Bu mənada Sahih-i Buxari'nin Kitab-ül Ətimə hissəsində izah edildiyinə görə, Həzrəti Peyğəmbər sallallahu aleyhi ve sellem hayatı boyunca saf buğda onunla pişirilmiş bir çörəyi yemek bir yana, o çörəyin üzünü de görmemiştir. Bəzi yeməkləri çox sevərdi. Sirkə, baldan hazırlanmış şirniyatı, zeytun yağı və bəzi tərəvəz yeməkləri xoşuna gələrdi. Bir dəfə Ümmü Hanenin evinə getmiş və yeməyə nə isə var deyə soruşmuşdu. Sirkə var deyə Ümmü Hane cavab vermişdi. Sirkə olan evdə heç bir şeyə yox cavabı verilməz, buyurmuşdu. Həzrəti Peyğəmbər sallallahu aleyhi ve sellem ət növlərindən qoyun, keçi, toyuq, dəvə və balıq əti yemişdir. Efendimiz sallallahu aleyhi ve sellem Safiye ile evlenen de toy yemeği kimi yalnız xurma ve qovrulmuş un şorbası ikram etmişti. Qarpızı xurma ile yerdi, xiyarı severdi. Bir gün Muavviz İbn Afranın kızı xurma ile xiyar getirmişti. Bəzən çörekle xurma yediği de olardı. Süfraya gelen yemeği beğenmezsə elini uzatmazdı. Ama heç bir zaman yemeğe pis demezdi. Önündeki yemeği elini salıb eliyle karıştırmazdı. Başkalarını da bundan daşındırmağa çalışardı. Heç bir zaman bir yere sökənərək veya yastığa sökənərək yemeği yemezdi. Peygamberimiz sallallahu aleyhi ve sellem buyurmuştu. Allah kiməsə ruzi ve yiyəcək yetirəndə belə dua etməlidir. Allah'ım bizə bu yemeği bərəkətli et ve bizə bundan da daha yaxşı ruzi ver. Peygamber əsasən şirin ve soyuq şərbətlerden olan bal şərbətini, xurma və kişmiş suyu kimi içkiləri çox sevərdi. Bütün içkilərin içərisində südü ən çox sevərmiş. Soyuq suyu çox sevər, bəzən təzə süd içərdi. Daha sonra Efendimiz sallallahu aleyhi ve sellem buyurur. Hər kimsə biraz süd içdikdən sonra belə dua etməlidir. Allahım bu südü bizim üçün məhsuldar et və bizə daha çox süd yetir. Çünki yemək və içkinin əvəzi olan süddən başqa bir şey bilmirəm, söyləmişdir. Peyğəmbər ona süd verən bir gəncə belə bir dua etmişdi. Allahım onu gəncliyində yaşad. Bu duanın xeyir duası ilə o insan 80 il saçları ağarmadan yaşadı. Belə dəyərli dostlar, ecazkar bir Peyğəmbərin ümməti olduğumuzu söyləyərək dəfələrlə Allaha təşəkkür edirik. Bu cür videoların davamı üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. Yeni videoda görüşənə dək. Salamat qalın.